Belə çıxır ki, hətta o məni öldürüb də ölkədən qaça bilərdi və onda da məsuliyyətdən yayına bilərdi. Ümumilikdə cinayətlərin qeydiyyatında və onun cinayətkarların təqib olunmasının ümumi problemidir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindir, qonağım isə tanınmış vəkil Elçin Sadıqovdur. Elçin bəylə ölkədə hüquq məhkəmə sistemindəki çatışmamazlıqları və bu sistemdə vəkilə verilən dəyərdən danışacaq. Elçin bəy, xoş gördük sizi. Xoş gördük. Elçin bəy, məlum olduğu kimi bir neçə gün öncə həbsdə olan general Rövşən Əkbərovun oğlu məhkəmə prosesindən sonra sizə Bakı Hərbi Məhkəməsinin qarşısında hücum etdi. Hadisənin qısa təfərrüatını qeyd etsəniz yaxşı olardı. Hadisə necə baş verdi? Sentyabrın 1-də təxminən saat 13:40 radələrində baş verdi. Rövşən Əkbərovun Cinayət Məcəlləsinin 120.2.2 və 221.3-cü maddəsinin təqsirləndirilməsinə dair cinayət işinin üzrə məhkəmə iclası yekunlaşdıqdan sonra məhkəmənin inzibati binasının 2-ci mərtəbəsində biləşənə çatmamış qarşımı kəsdi və həmin vaxt məni vurmağa cəhd etdi və aramıza bir nəfər şəxs girdi, təxminən 40-50 yaşlarında və ondan sonra da hadisə yerinə insanlar gəldi və onun qarşısını aldılar. Bununla bağlı mən hüquq mühafizə orqanlarına müraciət elədim, o cümlədən də ölkə rəhbərliyinə də müraciət etmişdim və mənim müraciətimdən sonra təəssüf ki, onun ölkədən çıxışına cəzə verildi və o ölkədən hazırda çıxıbdı. İndi gözlüyü, polis də gözləyir ki, o qayıtsın və onun məsuliyyətə cəlb olunma məsələsi öz həllini tapsın. Elçin bəy, artıq göründüyü kimi vəkillərə qarşı belə zorakılıq halları müşahidə edilməkdədir. Çünki sizdən öncə də Şirvan Apellyasiya Məhkəməsində polis işçisi vəkil Coşkun İskəndərovu məhkəmə zalından döyərək çölə çıxartmışdı. Vəkillərə qarşı bu cür zorakılıq hallarının artması sizcə nədən qaynaqlanır? Vəkillərə qarşı zorakılıq hallarının artması ilk öncə ondan irəli gəlir ki, cəzasızlıq rejimi var və vəkillərə qarşı törədilmiş cinayətlər araşdırılmır və bu da insanlara sövq edir ki, həmin şəxslər vəkillərə qarşı zorakılıq tətbiq etsinlər və belə deyək ki, heç mənim müraciətim də araşdırılmıyor, parlı ki, mən polis tərəfindən yox, adi generalın oğlu tərəfindən hücuma məruz qalmışam. Ümumilikdə vəkillərə qarşı təzyiqlərin araşdırılmaması artıq bir hökumət siyasətinə çevrilibdir. Hökumətin bu siyasəti yürütməkdə məqsədi nə ola bilər? Qeyd etdiyiniz kimi artıq bir hökumət siyasətinə çevrilibsə? Hökumətin bu siyasəti həyata keçirməsində məhkəmələr də, məhkəmə proseslərində adətən siz rast gələ bilməzsiniz ki, dövlət tamçısından hansısa hakim sərt danışsın, ona görə ki, bu mümkün deyil, onların arxasında prokurorluq durub və istənilən dövlət tamçısının şikayəti, hətta baş prokurorun müraciəti hakimin sahibindən xitam verilməsinə nəticələnə bilər. Ancaq təəssüf ki, vəkillərlə bağlı məsələlərdə belə bir şey yoxdur. Vəkillərlə bağlı məsələlərdə hakimlər istədiklər kimi davranmağa cəhd edirlər və prosesdə tərəflər də görür ki, hakim yalnız vəkillə qarşı hansısa iradlarını bildirir və bu da artıq insanlarda da vəkillə qarşı, belə deyək ki, vəkili güc çatan obyektə çevirir insanlar qarşısında. Və bunun yeganə məqsədi hökumət ona görə edir ki, vəkillik institutunu nüfuzdan salsın və vəkillərin öz müdafiəsini qorumadan həyata keçirməsində gözünü qorxusun, özünü senzuraya məcbur eləsin vəkillər. Qeyd etdiniz ki, bu hadisədən sonra ölkə başçısına, Daxili İşlər Nazirinə, Baş Prokurora müraciət etdiniz müvafiq instansiyalara. Ancaq bundan sonra həmin generalın oğlu ölkədən qaçdı. Sizcə ona davət mi yaradıldı? Necə ola bilər ki, haqqında şikayət verilən bir şəxsin ölkəni tərk etməsinə izin verilsin? Ümumiyyətlə, polis bunu onunla izah edir ki, biz bu barədə məlumatı sistemə işləməzdən əvvəl ölkəni tərk edibdir.
Ancaq bütün hallarda burada da qüsur var. Yəni cinayət barədə məlumatı mən vaxtında vermişəm. Hadisədən təxmini bir 10 dəqiqəyə, 15 dəqiqə sonra bu barədə məlumatı Facebook səhifəsində yerləşdirmişəm. Və mən yerləşdirdikdən dərhal sonra da səhv etmirəmsə, Yasamal rayon polis idarəsi 27-ci polis bölməsinə həmin vaxtı məlumat göndərib, cinayət barədə raport göndəribdir. Və bu raportun olmasına baxmayaraq, polis onu gec qeydə alıbdır. Yəni, belə çıxır ki, hətta o məni öldürüb də ölkədən qaça bilərdi və onda da məsuliyyətdən yayına bilərdi. Ümumilikdə cinayətlərin qeydiyyatında və onların cinayət qərarı təqib olunmasının ümumi problemdir. Həm də mən hesab edirəm ki, bu xüsusilə də yenə də o məsələnin üstündə dururam ki, ictimai tanınan şəxslərin, öz hüquqi etirazlandıran şəxslərə qarşı cəzasızlıq mexanizminin bir hissəsidir. Dediyiniz kimi, həmin şəxs ölkədən qaçıbdır. Bundan sonra onun barəsində şikayətinizi davam etdirəcəksiniz, yoxsa? Mən şikayətimi davam etdirirəm onun barəsində. Yəni, şikayətimi də geri götürməmişəm. Və axıra qədər də davam edəcəm şikayətimi. O adam məsuliyyətə cəlb olunmalıdır və etdiyi əmələ görə cəzalandırılmalıdır. Elçin bəy, status paylaşımınızda bir məsələyə də toxunmuşsunuz ki, məhkəmə zalında general Rövşən Əkbərov ağır cinayətdə təqsirləndirilməsinə baxmayaraq, qoluna qandal vurulmadan əyləşib, onun üçün hər cür rahat şərait yaradılıb və bunu hakim Həbib Həsənovun etdiyini, ona şərait yaratdığını qeyd edirsiniz. Necə düşünürsünüz? Həmin şəxsə şəraiti hakim yaradı, yoxsa yuxarıdan tapşırıq ola bilər? Onu ehtimal etmək çətindir. Ola bilər ki, yuxarıdan da tapşırılsın. Ola bilər hakimin təşəbbüsü də olsun. Əgər hakimin təşəbbüsüdürsə, bu növbəti iclasda bunun qarşısı alınacaqdır. Yox, hakimin təşəbbüsü deyilsə, növbəti iclasda da o açıq şəkildə hakimlərin yanında əyləşdiriləcəkdir. Və o istədiyi vaxtı şahidləri və digər şəxsləri təhqir etməyinə məhkəmə şərait yaradacaq. Və qeyd edeyim ki, Rövşən Əkbərov ağır yox, xüsusilə ağır cinayətdə təqsirləndirilir. Yəni, qəsdən adam öldürmədə təqsirləndirilir. Və xüsusilə də nəzər almaq lazım ki, adam hərbiçidir və istənilən qədər döyüş belə deyək ki, təcrübəsi var, istər əlbəyəfə döyüş, istər digər uzaq məsafədən döyüş və şəxs istənilən vaxtı hər kəsin həyatına təhlükədir. Və ona görə də belə şəxslərin, ümumiyyətlə, Avropa standartlarda müəyyən edir ki, belə şəxslərin ani hərəkətinin hücumunun qarşısını alacaq bir şəraitdə saxlanmalıdır. Ən azı qaçmasının qarşısını alacaq bir şəraitdə saxlanmalıdır. Və təbii ki, belə bir şəraitdə mən görmürəm və bununla bağlı da mən müraciət eləmişəm Ali Məhkəmənin sədrinə ki, öz tövsiyələrini Hərbi Məhkəmənin sədrindən paylaşsın. İndi görək növbət dəfə nə reaksiya olacaqdır. Güman edək ki, növbət dəfə Rövşən Əkbərov təqsirləndirən şəxslərin saxlandığı kameraya salınacaqdır və ən azı biz təcrübədən görürük ki, Azərbaycan məhkəmələrində iqtisadi cinayətlərə görə təqsirləndirilən şəxslər o cümlədən götürək Eldar Həsənovun işini, Eldar Həsənov təqsirləndirilən şəxslər üçün nəzərdə tutulan yerdə saxlanılır. Ancaq bu şəxsiyyət əleyhinə xüsusilə təhlükəli cinayətdə təqsirləndirildiyi halda belə şəraitdə saxlanılması tamamilə qəbul edilməz bir haldır. Yenə də ümid edirik ki, növbət dəfə məhkəmədə bu çatışmamazlıqlar aradan qalxacaq. Çox maraqlıdır ki, Eldar Həsənovla Rövşən Əkbərova məhkəmə zalında yaradılan şəraitə görə fərq qoyulur. Açıq-aşkar fərq qoyulur. Açıq-aşkar fərq qoyulur. Mən hələ indiyənə qədər rast gəlməmişəm ki, xüsusilədə xüsusilə ağır cinayətdə təqsirləndirilən şəxs belə açıq şəraitdə saxlanılmasın. Yəni bu dünya təcrübəsində görülməmiş bir şeydir.
Siz gələn iclasda ümid edirsiniz mi? Yəni ki, ona şərait məhdudlaşdırılacaq, ona yaradılan şərait, yoxsa elə bu cür davam edəcək? Ona əsassız üstünlüklər yaradılır məhkəmədə və biz dəfələrlə buna etirazlar edirik. Sual vermə qaydalarına da əməl olunmur məhkəmədə, istər etiraz etmə qaydalarına da əməl olunmur. Məhkəmə sadəcə olaraq orada zərərçəkmiş şəxsin elə səsini boğmaqla məşğuldur, daim iradlar bildirməklə məşğuldur. Biz ümid edirik ki, bu üstünlüklər ən azı növbət dəfə aradan qalxacaqdır və ədalətli məhkəmə, ən azı formal bir məhkəmənin keçişinə biz şahid olacaq. Elçin bəy, yazırsınız ki, şahidlərə də ciddi təsir edir Rövşən Əkbərov, kimisinə bağla deyə təhqir edir, qeyd etmişsiniz. Bu şahidlərə təsir edir mi bu təhdid? Deməli, Rövşən Əkbərov məhkəmə iclasında mən onun çıxışına qanunda müəyyən olunmuş qaydada etiraz bildirəmirəm. Rövşən Əkbərov mənə dedi ki, siz bağlayın. Mən də onun diqqətini çatdırdım ki, onun özü bağlamalıdır və özünü tərbiyələ aparmalıdır. Bura məhkəmə zalıdır, hərbi hissə deyil. Və görünür ki, mənim bu iradımdan oğlu daha çox qəzəblənmişdi ki, məhkəmə izalından sonra məni vurmağa cəhd edir. Və eyni qəzetlər də yazmışdı, hətta kəskin münasibət şahidə oldu orada. Nazim İbrahimov şahid ifadə verəndə bu dəfələrlə müdaxilə etməyə cəhd etdi və hətta belə deyək ki, qəzetlər də bu arada yazıb, ona söhüş də söyledi. Və məhkəmədən mən tələb etdim ki, məhkəmə bu dəfə xəbər, heç olmasa xəbərdarlıq elan etsin və əgər xəbərdarlıqdan nəticə çıxartmasa, təbii ki, məhkəmə onu zaldan çıxartmalıdır. Bura məhkəmədir, mən orada da qeyd etdim. Bura hərbi hissə deyil, o özünü hərbi hissədə kimə aparır, elə bil ki, hər kəsin komandanı budur. Və məhkəmə çox təəssüf ki, ona xəbərdarlıq da elan etmədi bundan bağlı. Yəni, mən ona görə statusumda da yazdım ki, Rövşən Əkbərovun şahidlər hədələməsi, onlara söhüşlə təhdir etməsinə şəraitin yaradılmasının səbəbkarından biri də əsası da elə məhkəmədir. Ona görə ki, məhkəmə onu nizam intizama dəvət eləməlidir. Əgər təkrarən pozarsa, məhkəmə zalından çıxarmalıdır. Bu qanunun tələbidir. Elçin bəy, siz bir vəkil kimi məhkəmədə haqsızlıqla üzləşirsinizsə və yaxud məhkəmə zalından çıxanda zorakılıqla üzləşirsinizsə, sadə vətəndaşlar bizim məhkəmə hüquq sistemində öz hüquqlarını qoruyub, öz hüquqi təminatını ala bilər mi sizə? Mən belə bir şeyə toxundum ki, məhkəmə qarşısında baş vermiş xeyli cinayətlər var, xüsusilə də xuliqanlıq cinayətləri, hansı ki, tərəflər arasında olur, digər tərəf digər tərəfə hücum edir və yaxud da başqa cür baş verir. Bunlarla bağlı əksər hallarda susqunluq nümayiş olunur və belə bir cinayətlər örtbasdır edilməyə çalışılır ki, güya ki, bizim məhkəmələrdə hər şey qayda qanunlandır, hər şey ədalətləndir. Ancaq belə hallar çox olmasına baxmayaraq, çox az işlər, hansı ki, şikayətlər çox olan işlər sonradan cinayət təqibinə çevrilə bilir. Bu hallarla bağlı mübarizə özünüz bir vəkil kimi aparırsınız. Məhkəmə zalından çıxanda insanlar o cür cinayət törətməyə meyilli olurlar, bir-birinə qarşı gəlirlər. Sizin tutaq ki, müdafiə etdiyiniz şəxsə qarşı belə bir hal baş verib ümumiyyətlə? Müdafiə etdiyim şəxsə qarşı konkret bir iki situasiya olubdur, ancaq biz onları da tələb etmişik ki, araşdırılsın. Onlarla bağlı səhv eləmirəmsə, birində cinayət işi qaldırılıb, digərində süründürməçiliyə yol verilibdi. Biz bununla bağlı şikayətlərimizi təqdimi davam elətdirmişik. Amma ümumilikdə bu tendensiyalar ki, məhkəmələrin qarşısında sürədə hücumlar olur və buna çox vaxt göz yumulur. Niyə göz yumulur Yeçin bəy? Niyə onların bir istimailəşdirilməsinə imkan verirlər?
Mənim fikrimcə ona görə göz yumulur ki, ümumilikdə məhkəmələrin hüquqə ədalətliliyi kimi göründü yaradılmağa çalışılır. Və deyək ki, məhkəmələrdə insanlar bir-birindən razı formada, belə deyək ki, məhkəmə problemi həll etmiş kimi görünməsi üçün belə bir göründülər yaradılır. Amma bu yanlış bir şeydir. Ümumilikdə belə hallarla bağlı mübarizə aparmaq lazımdır ki, insanlar hüquqdan kənar problemlərin həllinə cəhd etməsinlər. Ümumiyyətlə, hesab etmək olarmı ki, məhkəmələrimiz ədalətlidirlər? Ümumiyyətlə, Azərbaycanda ədalətli məhkəmə araşdırmasından bağlı kifayət qədər problemlər var və biz Avropa Məhkəməsinə də dəfələrlə şikayətlər göndərmişik. Çox fundamental problemlər var. Məhkəmələr müstəqil deyil, müstəqillik tərəfindən cavab vermir məhkəmələr və Avropa Məhkəməsi bir çox işlərdə 18-ci maddənin pozuntusunu tanıyıb və bu o deməkdir ki, artıq məhkəmələr hökumətin pis niyyətini həyata keçirmək üçün istifadə edilir. Yəni məhkəmələr qanunsuz, əsasız qərarları, açıq-aşkar siyasi qərarları, hüquqi qərarlara çevirməyə çalışırlar. Elçin bəy, bir məsələyə də diqqət yetirməyi istərdim. Xatırlayırsınızsə, Milli Məclisin yaz sessiyasının son günlərində idi. Vəkillərin əsassız vəsatət verəcəyi təqdirdə 500 manat cərimə olunması qərarı qüvvəyə mindi. Bu artıq tətbiq olunurmu? Yəni, vəziyyət necədir bu sahədə? Əsassız vəsatət qaldıran söhbəti necədir? Orada dəyişdirdilər ki, dəfələrlə əsassız vəsatət qaldıran vəkil cərimə olunsun. Ancaq yenə də qeyd edirəm ki, bu heç bir ölkənin praktikasında yoxdur. Əgər məhkəmənin dövlət tanısını və yaxud da icrasını cərimə etmək hüququ yoxdursa, vəkil də olmamalıdır. Bu bir mənalıdır. Biz əgər bərabəriksə. Və bu yenə də mən əvvəlki fikrimdə də qalıram ki, bu vəkillərin müdafiədən çəkindirmək, bu dönməz müdafiədən çəkindirməyə xidmət edir. Məsəl üçün, müştəri hesab edə bilər ki, bu vəsadətin qaldırılması vacib. Qanunvericiliyə görə də vəsadətin təmin edilməməsi onun təkrar qaldırılmasına mane ola bilməz. Bu bir mənalı qanunvericinin ümumi hüququn prinsipidir. Əgər belə çıxır ki, vətəndaş, vəkil ancaq vəsadəti bir dəfə qaldıra bilər, iki dəfə qaldıra bilməz, iki orqan qarşısında qaldıra bilməz. Bu tamamilə absurddur və ədalət mühakiməsinin təməl prinsiplərindən biridir. İnsanlar vəkilləri dönmədən müdafiə etməkdən çəkindirən və özünü senzura edən bir haldır. Çox sağ olun, Elçin bəy, təşəkkür edirəm. Çox sağ olun, təşəkkür edirəm.